İyun ayına sayılı günlər qalıb. Astroloqların fikrincə, iyun ayı bəzi bürclər üçün xüsusi bolluq və bərəkətlə gəlir. Bu bürclər üçün həyat çox daha zövqlü olacaq. İndi isə həmin bürcləri sizə təqdim edirik. Qoç bürcü. Qoçlar iş görən zaman ən yaxşısını etmək üçün əllərindən gələni edirlər. Bu da onları son dərəcə uğurlu edir. Qoç bürcü üçün iyun ayından etibarən iş həyatında çox yaxşı yüksəliş olacaq. İmumiyyətlə, bu il qoçlar üçün son dərəcə məhsuldar keçəcək. İyun ayında seçimlərinizi və istiqamətlərinizi yaxşı düşünün. Oxatan bürcü. Oxatanlar ümumiyyətlə, xüsusiyyətlərinə görə demək olar ki, hər kəslə kifayət qədər asanlıqla ünsiyyət qurmağı bacaran insanlardır. Onlar hər işin öhdəsindən gələ bilir. Bu cəhdlərinə görə, iyun ayının qazanan bürcləri arasında olacaq. Astroloqlar tövsiyə edirlər ki, iyun ayında kainatdan gələn mesajları dinləməyi unutmayın. Dolça bürcü. Dolça bürcləri ünsiyyəti qurmağı bacaran və ümumiyyətlə, xüsusiyyətlərinə görə insanlara yüksək qiymət verən şəxslərdir. Dolça bürcləri iyunda müxtəlif fasilələr yaşasalar da belə, bu il onlar üçün son dərəcə məhsuldar görünür. İyun ayı məhsuldar ilin toxumlarının cücərdiyi ay olacaq. Yaşadığınız hər hadisəyə dəyər verin.